UNESCO-nun Mənsəli Qərargahında qurumun qeyri-maddi mədəni irsin qorunması üzrə Baş Assambleyanın 9-cu sessiyasında Ermənlilərin növbəti təxribatının qarşısı alınıb. Ermənistan nümayəndə heyəti UNESCO platformasını yenidən əsasız iddiaları üçün istifadəyə beynəlxalq ictimaiyyəti çaşdırmağa cəhd etsə də qarşısı alınıb və yalanlar ifşa olunub. Azərbaycan nümayəndə heyəti torpaqlarımızın Ermənistan tərəfindən işğalı dövründə minlərlə mədəni-dini irs simvolalarımızın tamamilə dağıdıldığını diqqətə çatdırıb. Vurğulanıb ki, Ermənistandan fərqli olaraq Azərbaycan tarixi mədəni irsə dini və etnik səmində ayrı-seçkilik etmir. Əvəlləsində yaşayan bütün insanların tam bərabər hüququnu tanıyır. O da diqqətə çatdırılıb ki, UNESCO-nun texniki missiyasının səfəri məhz Ermənistanın qeyri-konstruktiv mövqeyi səbəbindən baş tutmur.